kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya ordusu döyüş bölgesinde uğurla ilerlemeye devam ederse, ABŞ Prezidenti Joe Biden ABŞ koşullarını Ukrayna'ya gönderebilir. Oku24.com haber verir ki, bu sözleri özünün YouTube kanalının efirinde Pentagon'un rehberinin geçmiş müşaviri istifada olan Polkovnik Douglas MacRock deyib. Ekspert qeyd edib ki, Ağev Kiyev hakimiyyətini dəstəkləmək üçün müvafiq qərar qəbul edə bilər. Lakin onun fikrincə, Qərbi Ukrayna ərazisini işğal etmək qətiyyən mümkün deyil. Bizim belə bir əməliyyat üçün lazımı miqdarda sursatımız yoxdur, deyə MacRock izah edib. O əlavə edib ki, ABŞ administrasiyasının cəbhədəki real vəziyyət barədə heç bir fikri yoxdur. Lakin bu Vaşinqtona Amerika hakimiyyətinin NATO'nun genişləndirmək istəyi nəticəsində baş verən münaqişənin kəskinləşməsinə mani olmadı. Onun sözlərinə görə yeganə yaxşı xəbər odur ki, Moskvanın Polşa sərhədinə getmək arzusu yoxdur. Mütəxəssis əmindir ki, ərazilərin ələ keçirilməsi heç vaxt Kremlin məqsədi olmayıb. Bundan əvvəl ABŞ-Ukrayna ordusunun uğursuz əks hücumunun yeni səbəbini açıqlamışdı.